Astara ve Lerikin səfalı dağlarından gələn bu bal bir çox xəstəliklərə dərmandır. Arçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi balı evinizə gətiririk. Yüksək keyfiyyətli və zəngin tərkibə malik olan bu balı aşağıdakı nömrəyə zəng edərək sifariş verə bilərsiniz. Çatdırılma pulsuzdur. Cəmaat nə deyər? Biri var idi, biri yox idi. Məmləkətdə cəmaat adlı biri var idi. Hamı ondan çəkinərdi. Ərə gedəndə, uşaq dünyaya gətirəndə, oğul evləndirəndə, təndirə çörək yapanda, bir sözlə, bütün işlərdə cəmaatla hesablaşardılar. Uşaqdan böyüyə hər kəs cəmaatı tanıyardı. Amma bu bildiyiniz tanışlıqlardan deyildi. Adamların onun sadəcə varlığından xəbərləri var idi. Bilirdilər ki, hardasa, yaxınlarda, uzaqlarda cəmaat var, onları dinləyir, görür. Məsələn, birinin qızına elçi gələn kimi, başqasını əri döyən kimi cəmaat xəbər tuturdu. Allah deyildi ha, əstəğfirullah. Amma adamlar Allahın əmrindən çox cəmaatın tənəsindən çəkinərdilər. İndiyədək cəmaatı görən olmamışdı. Yaşını, boyunu, rəngini bilən yox idi. Amma deyilənə görə çox yekə qulağı və uzun dili olub. Məmləkətdə elə söhbət yox imiş ki, cəmaatın qulağına çatmasın. Çox ürəyi açıq və səxavətli imiş. Gözə görünmədən adamların arasında dolaşır, eşitdiklərini paxıllıq etmədən başqalarının qulağına pıçıldayarmış. Özü də birinin üstünə beşini əlavə etməklə toplama çıxma, vurma bölmə əməllərini çox sevərmiş. Bu cəmaat adamlara elə qaynayıb qarışmışdı ki, onsuz yaşaya bilmirdilər. Cəmaat öz vəzifəsini həvəslə yerinə yetirər, heç zaman işini axsatmazmış. Obanın bir başında olan hadisəni qısa zamanda o biri başına çatdırarmış. Qış, qar, çolğun onun işinə əngəl yaratmazmış. Xəstə halında da öskürə-öskürə Afət xalanın qudası ilə davasını adamlara yayarmış. Bu dərəcədə işinə qarşı məsuliyyətli imiş. Cəmaatın sehirli tərəssüsü də varmış. Adamlar bir işə başlamazdan öncə istəklərini onun tərəzisində ölçərlərmiş. İndiki el gözü tərəzidir məsələsi də cəmaatdan qalıb. Bilin və agah olun ki, nağıldakı cəmaat hələ də sağdır. Bu gün də aramızda yaşayır, öz işinə sədaqətlə bağlıdır, müasir dövrdə daha ustalıqla çalışır, texniki imkanlardan faydalanır. Amma sonda göydən 3 alma düşdü deyə bilməyəcəyəm. Əslində, heç vaxt eyni anda 3 alma düşməyib. Bu da cəmaatın toplama əməlinin nəticəsidir. Odur ki, alma sonluğunu dəyişmək istəyirəm. Yenilik olması üçün nağlı gerçəkliyi ilə davam etdirirəm. Qız uşaqsan, az hopban düş, cəmaat nə deyər? Ağır ol, sonra alan olmayacaq. Nə? Baytar olmaq istəyirsən? Qız ara, baytarlıq ara. Cəmaat nə deyər? Qızın sənəti müəllimlikdir. Ya müəllimlik yoxu, ya da filankəsin qızı kimi həkim ol. Ən yaxşısı baxsa müəlliməsidir. Uşaq-muşaqla işləyərsən, kollektivdə kişi zat da olmaz. Cəmaatın dilinə düşməzsən, adına söz çıxmaz. Kim? Aktyor? Artistdən adama ər olar? Deməzlər ki, filankəsin kürəkəni artistdir. Cəmaat adama nə deyər? Ağlını başına yığ bala, bizi cəmaatın yanında rüsvay eləmə. Bir ildir nişanlısan, cəmaat şübhələnir. O gün deyirlər ki, niyə bunlar toy eləmir? Qaynanan da deyəsən bayramda sizə gəlməyib. Cəmaat danışır ki, deyəsən oğlan evi nişanı qaytarıb, gizlədirsiniz. Nə badə nişanın qayıtsın ha, kim alacaq nişanı qayıtmış qızı? Özün cəhənnəm, evdəki bazılarını da düşünmürsən, cəmaat adama nə deyər? 7 aydır ərdəsən, hələ bir şey yoxdur. Flankəsin gəlini səndən 2 ay sonra köçüb boyludur. Biraz tez tərpənin, sonra söz söhbətlər çoxalacaq. Cəmaatın ağzı torba deyil ki, yığasan. Bıy, gözün aydın, əlində ovcunda qalsın. Nə yaxşı oldu, cəmaatın dilindən canın qurtardı. İlk uşaqdır, atasını oxşasa yaxşıdır. Ərin cəhənnəm, cəmaatın dilinə düşməyəsən. Günümüzün acı reallığından biri də cəmaat nə deyər anlayışının insanları idarə etməsidir. Hər birimiz istəsək də, istəməsək də, özümüzü bu yazılmamış qanunun prinsiplərinə əməl etməyə məcbur hesab edirik. Ali məktəbə hazırlaşan abituriyentin seçəcəyi ixtisasla bağlı ilk düşüncəsi budur. Görəsən filan fakültəni yazsam cəmaat nə deyər? Evdən çıxıb işə getməyə hazırlaşan qadınlar da, görəsən bu koftanı geyinsəm, saçımı da belə yıxsam, cəmaat nə deyər? Düşünür. Evlənmək ərəfəsində olan gənc oğlanlar, görəsən filankəsin qızını alsam dost tanış haqqımda nə fikirləşər? Əslində onları qınamaq da olmur. Çox təəssüf ki, bizim cəmaatın işi gücü başqalarının həyatına müdaxilə etmək, onların atdığı hər addımı geniş müzakirəyə çıxardaraq dəyərləndirməkdir. Gördüyün filankəsin qızı bu gün nə geyinmişdi, yaxud da deyirəm o oğlan da filankəsin qızını necə aldı ye, və s. və s. Bu cür misalların sayını uzatmaq olar. Zatən atdığımız hər addıma cəmaatın bir münasibəti var. Daha dəqiq desək, bizim bu cəmaata heç nəyi bəyəndirmək olmur. Gülənə dəli, sakit dayanına qaraqabaq deyən insanlarla cəmiyyətdə yaşayırıq.
Bu cemaat kimdir, nəçidir, dəqiq bilən yoxdur. Hər birimiz üçün cemaat anlayışı fərqli kəsmi əhatə edir. Nəzərimizdəki başqaları bir növ qonşu, sinif yoldaşı, qrup yoldaşı, iş yoldaşı, dostlar, tanışlar, qohumlar, metroda və avtobusda gedən insanlar, səkidə hərəkət edən canlı bədənlərdir. Hansı ki, o bədənlərin fikirlərinə həddindən artıq dəyər vermək bəzən ciddi narazılıqlara, ailələrin dağılmağına və gənclərin gələcəyinin məhv olmasına gətirib çıxarır. Anasının cəmaat nə deyər sözünə görə gənc qızlar istəmədiyi biri ilə evlənməyə razılıq verir. Niyəmi? Çünki bizim cəmaat yaşı 22-ni keçən ağıllı qızlara evdə qalmağı bağışlamır. O da əgər qız ali təhsil alırsa, yox əgər orta məktəbdən sonra təhsilini davam etdirməyəcəksə, məktəbini bitirən ilin payızına qədər birini tapıb başını bağlamaq lazımdır. Bir az yaş üstünlüyü ilə oğlanlarımız da eyni təzyiqlərə məruz qalır. Məsələn, bizim cəmaatın kişi ağlamaz deyə bir müdrik kəlamı var. Ailə həyatı yolunda getməyən, hər Allahın günü əri tərəfindən döyülən, qaynanası tərəfindən danlanan gəlinlərin adı boşanmışa çıxmasın deyə bütün zülümlərə dözməlidir. Çünki bizim cəmaat boşanmış qadınları doğru yolun yolcusu hesab eləmir. Bax, bu kimi dedikodulardır evimizi yıxan, arzularımızı elə ürəyimizdəcə puç edən. Biz cəmaat nə deyər stereotipinə özümüzü o qədər kökləmişik ki, ürəyimizdən keçənləri nəinki reallaşdırmağa, hətta beynimizdən keçirməyə belə qorxuruq. İçimizdəki məni məhv edib, başqaları üçün yaşayırıq. Doğrudur, başqaları nə deyər sözünə ictimai qınaq müstəvisindən yanaşdıqda özümüzü tərbiyələndirə bilirik. Amma insan pis əməldən ictimai qınağa tuş gəlmənin qorxusundan deyil, o işlərin pis olduğunu dərk etdiyindən çəkinməlidir. Hamımız dəyişirik, fikirlərimiz, düşüncələrimiz gündən günə fərqliləşir. Bu səbəbdən əgər kim nə deyər üzərinə bir həyat qursanız, insanların dəyişmə sürətinə çatmaya bilərsiniz. Ən yaxşısı özünüzü əsas almaq, öz sürətinə görə yaşamaqdır. Nə edirsən et, necə davranırsan davran. Etdiklərini bəyənməyən, dəyişdirmək istəyən bəziləri olacaq. Sən özünü xoşbəxt etməyə çalış. Təbii ki, dəyərli olan insanlarla hər hansı bir qərarı müzakirə etmək və məsləhətlərdən yararlanmaq kimi hallar istisnadır. Problemin maraq doğuran tərəfi odur ki, niyə insanlar cəmaat üçün yaşayır və yaxud da ətrafdakıların fikrinə nə dərəcədə diqqətlə yanaşmaq lazımdır. Başqalarının fikirlərinə bu qədər önəm verməyimizin, başqalarına görə həyatımızı qurmağımızın əsas səbəbi cahillik, savadsızlıq və mentalitetimizin baskısıdır. Savadlı, dünya görüşlü insan başqalarının fikirlərinə bir o qədər də önəm vermir, öz həyatını yaşayır. Başqalarına görə həyat qurmaq, başqalarına görə yaşamaq böyük səhvdir və sonrası böyük peşmanlıqdır. Şübhəsiz ki, bütün bunlar bizim həyatımıza mənfi təsir edir. Öz arzularımızı yaşamaqdan çəkinməyimiz gələcəyimizi təhdid edir. Stereotipləri qırmaq üçün oxumaq, mədəni səviyyəni inkişaf etdirmək, cəsarətli və açıq fikirli olmaq lazımdır. Bizim həyatımız bizim seçimlərimizdən ibarət olmalıdır. Daxili aləmimizi, istəklərimizi, xəyallarımızı bizdən yaxşı heç kim bilə bilməz. Hamını qani edə bilməli. Başqaları nə deyər deyə yaşayan insan heç vaxt xoşbəxt ola bilməz. Başqalarına görə qurulan həyat əsl işgəncədir. Video xoşunuza gəlsə bəyənməyi unutmayın. Bir çox insanın bu videodan yararlanması üçün videonu paylaşa bilərsiniz. Kanala abunə olaraq və kanalı ziyarət edərək bir çox maraqlı və faydalı videolar da izləyə bilərsiniz.